Azərbaycanda iş qrafiklərinin dəyişdirilməsi ilə bağlı məsələ həmişə aktual olaraq qalıb. Elə bu məsələ ilə bağlı Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev danışıb. Belə ki, Musa Quliyev iş qrafiklərinin dəyişdirilməsinin Bakıda sıxlığın aradan qaldırılmasına kömək ola biləcəyini qeyd edib. İş vaxtları məktəblərin, universitetlərin dərs qrafiki müxtəlif saatlara çəkilsin və hamı eyni vaxtda səhər evdən çıxıb axşam evə qayıtmasın. Bu zaman çox böyük sıxlıq və gərginlik yaranır. Hesab edirəm ki, təkcə pandemiya dövründə deyil, sonraki vaxtlarda da xüsusən Bakı şəhəri üçün bu məsələ çox aktualdır. Deyə Musa Quliyev, dərs və iş qrafikləri 1-2 saat fərqlə tərtib olunsa, həm nəqliyyatda sıxlığın aradan qalxacağını, həm də bu insanların kütləvi şəkildə bir yerə toplanması və virusa yoluxanların qarşısının alınmasına kömək ola biləcəyini qeyd etdi. Belə ki, fərqli vaxtlarda işdən çıxan adamlar marketlərə, idman zallarına, restoranlara və digər yerlərə də fərqli vaxtlarda gedəcəklər və həmin məkanlarda gərginlik və sıxlığın qarşısı alınacaq. 1-2 saat fərq təkcə iş yerlərində deyil, həmçinin sosial həyatımıza da rahatlaşma gətirə biləcək. Komitə sədri onu da vurğulayıb ki, bununla bağlı Avropa ölkələrinin təcrübəsi də var. Bəzi Avropa ölkələrində bir sıra yerlərdə iş səhər saat 7-də başlayır. Vacib deyil ki, hər yerdə iş səhər saat 9-da başlasın. Saat 7-də, 8-də, 10 və 11-də də iş başlaya bilər. Tez işə gələn də işdən tez çıxacaq və digər işləri ilə məşğul olacaq. Bu tədbir həyata keçirilə bilər, bununla bağlı özəl sektora tövsiyə verilə bilər. Dövlət qurumları da qərar qəbul edə bilər ki, hansı iş saatı neçədə başlasın. Dövlət qurumları da qərar qəbul edə bilər ki, hansı iş saat neçədə başlasın. Qeyd edək ki, Tibbi Ərazi Bölmələrinin İdarə Birliyinin sədri Ramin Bayramlı bildirib ki, səhər və axşam saatlarında işə gəlib gedənlərinin sayının nizamlanması, nəqliyyatda sıxlığın yaranması üçün təkliflər hazırlanaraq operativ qərargaha təqdim edilib. Onun sözlərinə görə sıxlığın yaranmaması üçün müəssisələrə müraciətin edilməsi nəzərdə tutulur. Belə ki, Ramin Bayramlı iş yerlərinə işçilərin 3 qrupa bölünmələri və ayrı-ayrı saatlarda işə gəlmələri ilə bağlı müraciət etmək istədiklərini də bildirib.